Diamond Princess gəmisində daha 60 nəfər virusa yoluxub. Yaponiya sahillərində karantin gəmisində yeni koronavirusa yoluxan Diamond Princess sayı 60 nəfər artıb və 130-a çatıb. Galanews.com saytı xəbər verir ki, Diamond Princess gəmisində 24 rusiyalı var. Verilən məlumata görə rusiyalıların virusa yoluxma haqqında məlumatı yoxdur. Yaponiyanın Səhiyyə naziri Katsunobu Kato tərəfindən bildirilib ki, gəmi limana çatmazdan əvvəl bütün sərnişinlərdən və Diamond Princess gəmisində koronavirus üçün testlər aparılır. Qeyd edək ki, daha əvvəl kruiz gəmisində təxminən 3700 nəfərdən ibarət sərnişin və ekipaj üzvlərinin 70 nəfəri virusa yoluxub.